Mənim ərimə nə olub ki da? Neçə ildir ərimdən sual verirsən? Gah əlini göstərdin, gah nə bilim pencəyini göstərdin. Zaur, əslində bu adam istəmir. Bu adamı da hamımız Allah'a şükür yerigən tanımayanlar tanıyar, tanıyanlar da tanıyır. Yəni burada nə var ki? Allah'a şükür bütün hamı bilir ki, mənim gözəl ailəm var, gözəl evlatlarım var. Şəbnəm olaraq hər zaman da sənətimlə, mən hər zaman sənətimlə tanınmışam. Səsimlə tanınmışam. Bunu hamınız bilirsiniz. Sadəcə bəzi mediada olur da bu gündəm üçün yazırlar. Eybi yox. Amma maşallah. Yəni əl qol deyəndə Allah'a şükür əl qol o olmasa da o qədər aktyorlar var ki, çəkərik. Amma tanıyanlar tanıyır da bunu hər dəfə ər deməklə. Bir də bəli, bəli. Buyurun. Mən gəlir. Kimin əri yoxdur ki, hamının əri var. Demişəm də, demişəm inşallah hər ənin bir qisməti, bir taleyi var. Yəqin onun da qisməti, taleyi gələr. Mənim bir dənə bibim var, 54 yaş var, hələ evlənməyib. İstəmir də, ailə qurmaq istəmir. Amma bir söz deyim də. Düz eləyir. İnşallah. Elə bir toy olsa, onun aparıcısı, onda gərək mən Nigarı görə orada necə təqdim edəcəm. Hörmətli xanımlar və cənablar. Bəli, bax bu başqa məsələ. Etə duru qoy deyim. Yox, gözümü, qaşımı oynatma.